Allah bəzi adamlara lütf eləmək istəyəndə ona hər cür günah eləmək imkanı verir və o günah eləmir. O imkandan yararlanmır və inkişaf eləyir. Əslində, nəsə eləyib inkişaf eləmir, nəyisə etmədən inkişaf edir. Etməməklə inkişaf edir. Allah bəzi insanları çox istəyəndə ona böyük imkanlar verir. Yəni, əl-qolu açılır, hər şey eləyə bilər, həyat ona şərait yaradır. Bəzi adamlar deyir, istəsəydim indi nələr eləyərdim. Yəni, Allah bəzən şərait yaradır ki, eləməyəsən. Hər tərəfdən sənə imkanlar verir və sən o fürsətlərdən yararlanmırsan. Bəli, bəzi fürsət var, gərək onu ötürməyəsən, yararlanasan. Amma bəzi fürsətləri elə zaten buna görə verirlər ki, fürsət verirəm, amma eləmə. Bu fürsətdən istifadə etmə. Qazanmaq fürsəti vermişəm, amma bu yolla qazanma. İnkişaf eləmək, işdə qabağa getmək imkanı vermişəm, dil qabiliyyəti vermişəm, amma gedib kiməsə yaltaqlanmaqla inkişaf eləmə. O demək deyil ki, sən bunu bacarırsan, dilini işə salasan, güya ki zirəklik eləyəsən, cəmaat da bunu zirəklik hesab eləyir və sən qazanasan. Yox, Allah elə o məharəti də sənə vermişdi, imkanı da yaratmışdı, şəraiti də. Amma onun üçün ki, yararlanmayasan. İstəsəm, bəli, bacararam da, şərait də var, amma bu yolla mən inkişaf eləmək istəmirəm. Bu çox mühüm nöqtədir.